Allah verdiyə Salahəddin. Həqiqətən də bu iş artıq üçüncü partiyadır ki, eyni zamanda paralel olaraq artıq Qarabağ müharibəsi və şəhid ailələrinin mənzili təminatı həyata keçirilir. Yəni ilin sonuna kimi 800 nəfər bu kateqoriyada olan şəxslər mənzillərlə və fərdi evlərlə təmin olunacaq. Ümumiyyətlə bu günə kimi 6000-dən çox müharibə əhli avtomobillərlə təmin olunacaq. Bildirilib ki, 2018-ci ildə 265 müharibə əhli avtomobillə təmin edilib. Cari ildə isə 600-ə yaxın avtomobilin verilməsi nəzərdə tutulur. İlin əvvəlindən başlayan prosesin bugün keçirilən növbəti mərhələsində 50 Qarabağ müharibəsi əhli bütün bizim kateqoriyadan olan sosial yönümlü, iqtisadi yönümlü, vəbşi bütün problemlərdə bu respublika başçımızın islahatları bizim hamımızın ürəyindəndir. Və biz çox razılıq bildiririk, ona təşəkkür edirik. Bütün Qarabağ əlləri, şəhid ailələri adından. Xoşbəxt gündür, bu günləri Qarabağ əllərinə növbəti maşınların verilməsi mərasim keçirilir. Bu münasibətlə bütün əlilləri, bütün cəmiyyətimizin üzvlərinin hamısını təbrik edir. Cənab Prezidentə alqışlayırıq ki, bizim kateqoriyada olan insanların qayğısını çəkir, minnətdarıq, dövlətimiz, bayrağımız var olsun. Qeyd edək ki, indiyə dək Qarabağ müharibəsi əlillərinə 6300 ədəd avtomobil verilib. Səkinə Hacıyeva, Elton Əskərov, Lider TV.